Hamıya salam, bu günləri tez hazırlanan duzlu xiyarın hazırlamasını sizinlə paylaşıram. Azca xiyar götürürəm, söz yox ki, ailə üzvlərimizin sayına görə biraz şüyüd və sarımsaq. Sarımsaq təqribən 3 diş sarımsaqdan istifadə edirəm. Çox xoşlayırsınızsa, çox əlavə edin. Xiyarı doğrayıram. Belə bir rəngsiz paketdən istifadə edirəm. Xiyarları onun içərisinə qoyuram. Sarımsaqları təmizləyib, əzirəm və yaxud da ki, xırda-xırda doğrayım. Bunu da paketin içərisinə əlavə edirəm. Şüyüdü də xırda-xırda doğrayıram. Şüyüdü də bunun içərisinə dökürəm. Duz əlavə edirəm. İstiyot xoşlayanlar istiyot və yaxud da ki, acı biber əlavə edin. Paketin ağzını bağlayıram və əlində yaxşıca qarışdırıram. Soğucuya qoyuram. 15 dəqiqədən sonra soğucudan çıxardıram. Yenidən qarışdırıram. Yenə də 15 dəqiqə soğucuda saxlayıram. Sonra isə yemək üçün qablara çəkib süfrəyə verirəm. Bugün də hazırladığım bu qədər. Sizinlə paylaşdım bildiyimi. Siz də bildiklərinizi mənə yazmağı unutmayın. Vaxtınız üçün çox-çox təşəkkür edirəm. Sağollaşmıram. Yenə də hələlik deyirəm.